Allah mənim başımda doğru o Allah. Aşağı vəziyyətdə 10 nəfər bilməm kimsə deyə dair bunu. Bir yox 8 orada bir çoxu mənə deyirdi ki mənim. Biz çoxu istəyirik. Sən kimi olmadır amma biz 500 manatız məcburuz ki bu gün bu hərəkət edəyək. Ağır olsun var. Ağır olsun o var. Bəli onlar mənsiz da mənim. Onlar hətta sancağa girib mən profilə, öz profilə baxırdılar videoya. Onlar videoma baxırdılar. Sən bizə baxmama.